Prezident İlham Əliyev Qəbələ şəhərində əhalinin mənzil məişət şəraitinin yaxşılaşdırılması haqqında sərəncam imzalayıb. Azərbaycan Respublikası regionlarının sosial-iqtisadi inkişafı dövlət proqramlarının uğurlu icrası nəticəsində Qəbələ rayonunda bir sıra mühüm tədbirlər həyata keçirilmiş, sənaye məhsulunun həcmi 40,2 dəfə, əsas kapitala yönəldilmiş vəsait 92,1 dəfə, o cümlədən tikinti quraşdırma işləri 99,2 dəfə artmış, mühüm infrastruktur layihələri yerinə yetirilmiş, Beynəlxalq Hava Limanı, Müalicə Diagnostika Mərkəzi, Olimpiya İdman Kompleksi, Heydər Əliyev Kongres Mərkəzi, Mədəniyyət Mərkəzi, Asan Xidmət Mərkəzi inşa edilmiş, müasir turizm və mədəniyyət obyektivləri istifadəyə verilmiş, 45 ümumtəhsil müəssisəsində təmir tikinti işləri aparılmışdır. Bundan başqa şəhərin su təchizatı sistemi 110-35-10 kilovatluq 2x40 megavolt gücündə, amper gücündə Qəbələ yarımstansiyası yenidən qurulmuş, Qəbələ dekorativ qızılgüllər istixanası, xalçaçılıq və digər iri istehsal və emal müəssisələri yaradılmış, 16,000-dən çox yeni iş yeri açılmış, yol nəqliyyat infrastrukturu yaxşılaşdırılmış, geniş miqyaslı abadlıq quruculuq işləri görülüb. Sərəncamda qeyd edilir ki, Qəbələ şəhərində istismar müddəti başa çatmış çox mənzilli binaların sakinlərinin mənzil məişət şəraitinin yaxşılaşdırılması məqsədi ilə 48 mənzilli yaşayış binasının tikintisi üçün Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsində nəzərdə tutulmuş Azərbaycan Respublikası Prezidentinin ehtiyat fondundan Qəbələ rayon icra hakimiyyətinə 3 milyon manat ayrılsın. Maliyyə Nazirliyi bu sərəncamın birinci hissəsində göstərilən məbləğdə maliyyələşməni təmin edəcək. Mənbə bir.az saytından.